Kanalımıza müraciət edən İlnur Əliyevanın ailəsi bildirir ki, o 2017-ci ildə açıq ürək əməliyyatı keçirib. Ailənin maddi durumu yaxşı olmadığı üçün müalicəsi ilə məşğul ola bilmirlər və xəstənin vəziyyəti getdikcə ağırlaşır. Atası Səfər Fərzəliyev deyir ki, eyni zamanda ona 1-ci qrup 50-lik dərəcəsi verilməli olsa da 3-cü qrup 50-lik dərəcəsi verilib. Təfərrüatlar video reportajda. Bu kızım açıq əməliyyat olub ürəyindən Neftçilər xəstəxanasında. 2007-dən ilə əməliyyat olandan sonra normal idi. Sonradan get-gedə bunda yaddaş zəifliyə əmələ gəldi. Apardı xəstəxanaya, müalicə aldı. Biraz yaxşı olurdu, sonra yenə başlayırdı. Bir dəfə bu vəziyyətdə olub, paralej vurub, yatıb müalicə alıb. Bu, bence ikinci dəfədir. 3 nömrəli xəstəxanada yatdı, nervologiya şöbəsində 13 gün bu ay. 13 gündən sonra ilə həkim yazdı, evə gətirdik. 20 qabiliyyəti yoxdur. Nasılkada, skorda gətirdi evə. Həkim də dedi ki, 6 ay ev şəraitində müalicə almalıdır. Yoldaşı da fəhlə adamdır, işləmir. İş tapır, tapır. Uşağı da elə pis vəziyyətdədir, xəstədir. Uşağın da müalicə haqqında kağızlar var, harada yatıb müalicə alıb. Özü də bu vəziyyətdədir. Kira keçdilər, kvartirant qaldılar. Mən qızımın bu pensiya kartı 3-cü qrupdur. Bu cür ağır xəstə. Bu qanunla bir olmalıdır belə. Mən baxıram ki, bu bir olmalıdır. Buna qeyri bir adam köməkli eləyir, yeməyi, içməyi, tutub bura aparıb gətirməyi. Müraciət edirəm qurumlarımızdan ki, köməkli eləsinlər. Belə şey olmaz, dəqiq baxsınlar bunun xəstəliyinə. Kartın dəyişsinlər, qrup basın, bir eləsinlər xəta bu. Sonra skor gəlib durub burada. İki medsestra, yoldaşı, bir də mən. Köməkli nasıl qada mindirdi, apardıq xəstəxanaya dedilər və paralejdi, yoxladılar. Sağ tərəf üstə qolu, əli işləmirdi. Orada müalicə gedən anda sağ əli başladı işləməyə, amma ayağını tərpədə bilmir. Hal-hazırda yeriməyə qabiliyyəti yoxdur. İki nəfər gərək tutub qolundan yerdəsən, ayağında sərbəst ata bilmir. Özün bir tərəf üstə elə bir ki, aşırır. Nə qədər deyirsən, elə bir huş kəsmir, nədir, başa düşmürüm. Pis yaşayıram, maddi cəhətdən pis yaşayıram. Qızımın evində qaldım. Bu xəstə qızımın da dərmanıdır, müalicəsidir. Bazım qardaşım köməkli eləyib. Hal-hazırda bazım xəstədir. Yəni, ailə qurandan, yəni, İki övladı var, yəni ikisi də xəstədir. Bacım yəni baxıb əsəb keçirdirdi. Yəni bu əlamətlər də yəni onun fəsadlarıdır. 2007-ci ildə ürəyindən açıq əməliyyat olub Neftçilər xəstəxanasında. Yəni övladlarına da mən baxmışam. Qızı, oğlu. Oğlu hal-hazırda Şaqanda uşaq evindədir, Seravli Ziflizdir. Qızı da əsəb xəstəsidir. Bacım yəni gəlib nəzarət edirdik, gəzə bilmirdi, ürəyi ilə bağlı dərmanlar içirdi, ayağında şikinlik olurdu. Get-gedə görürdük ki, yəni əsəbidir, yeməyi məsəl üçün yeyirdi, yadından çıxardırdı, yəni dediyi sözü unudurdu. Yəni hiss edirdik, apardı xəstəxanaya yerləşdirdik, müalicə, yəni həkim müalicə yazdı. Bir neçə aydan sonra 2017-ci il idi. Bacım insult keçirtdi. İnsult xəstəliyi keçirtdi, yerləşdirdi xəstəxanaya. Yəni rengin zad olundu. Həkim dedi, sağ tərəfində əmsə sümündə beynini qurma gedir. Yəni yaddaşı itir get-gedə. Yəni elə olacaq ki, bu bizə belə dedi ki, yəni get-gedə hər şeyi unudacaq. Heç kəsi tanımayacaq, yəni müalicə lazımdır. Yəni bizim də yəni imkanımız yoxdur müalicə eləməyə, köməyimiz yoxdur. Yəni atam işləmir, pensiya ala bilmir, indi əmidir, bibidir, hələ bitər köməkli evi yoxdur, kirayda qalır. Kartı da bağlanıb demək olar ki, pensiya kartı.
Özü də bu vəziyyətdədir. Biz hər yerə müraciət eləmişik. Hamısı deyir, elədiyimiz müraciət, banka müraciət eləmişik, kartla bağlı köməklik eləsinlər. Onlar deyir, xəstə özü gəlsin. Bizdə yəni imkan yoxdur bu vəziyyətdə bunu aparaq. Yəni nasılkada aparıb gətirə bilmirik. 19 gündür demək olar ki, ücret bu vəziyyətdədir. 13 gün sabunçu xəstəxanasında yatıb. Həkim evə yazıbdı. Yəni evi yox, yoldaşı fəhlə adamdır. Yəni gündəlik gətirdiyi bunun ancaq yüngül pampersidir, yəni ağır xəstədir. Ona güclə. Yəni heç ev pulusunu demək olar ki, neçə aydır, ilə də gəlib çatıb ki, yəni ödənilməyib. Xəstə olduğuna görə yəni yola verirlər. Keçirlər, Allah razı olsun. Müraciətimizi qəbul eləsinlər. Yəni, ya yerləşdirməlisə bir xəstəxanaya yerləşdirək bunu. Yəni, müalicə alsın, qalxsın ayağa. Yəni, onu istəyərdim ki, bacım ayağa qalxsın. Müalicə prosesi alsa, yəni, ayağa qalxa bilər. Yəni, müalicəsi geçsə. Yəni, deməyim odur ki, yəni, 6 aydan bir bacım müalicə almalıdır. Ona da bizim imkanımız çatmır. Yəni, xəstəxanaya yerləşdirəndə müalicələr var. Xəstəxanaya ödəniş yerləri var, biz onu çatdıra bilmirik. Yəni, xahiş eləyərdik ki, yəni, köməkli eləyərdilər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.